Haber salın o bacıma yetisin Son günlerim olduğunu demeyin demeyin Melhem olsun bu acıma yetisin Zamanımın dolduğunu demeyin demeyin Tağıyev Ramid Yaqub oğlu 25 fevral 1994-cü ildə Daşəsən rayonunun Yuxarı Daşəsən qəsəbəsində anadan olmuşdur. Azərbaycan ordusunun kiçik cavuşu olan Ramid Tağıyev 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin Azad edilməsi və Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması üçün başlanan vətən müharibəsi zamanı Murov Dağ istiqamətində gedən döyüşlərdə savaşıb Ramid Tağıyev Murov Dağ döyüşləri zamanı şəhid olubdu. Ramid Tağıyev oktyobrun 3-ündə vəfat etsə də 18 noyabr 2020-ci ildə tapılaraq ailəsinə təhvil verilmişdir. Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatılan və hərbi hissə qoşununda qoşulmaq qoşulmuş torpaqların idxalı zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Azərbaycan prezidenti İlham Əliyevin 15.12.2020-ci il tarixli fərancamına əsasən Ramiz Tağıyev ölümündən sonra Vətən uğrunda medalı İrət təltib edilmişdir. Azərbaycan əraz, ərazilərinin işğaldan azad olunması zamanı döyüş tapşırıqlarını yerinə yetirən zaman mərdliyin və igidliyin göstərilməsinə görə Azərbaycan prezidenti İlham Əliyevin 18.12.2020-ci il tarixli fərancamına əsasən Ramid Tağıyev bölümündən sonra igidliyə görə medalı ilə təltib edilmişdir. Azərbaycanın Kəlbəcər rayonunun işğaldan azad edilməsi uğrunda aparılan döyüş əməliyyatlarına qatılaraq şəxsi igidliyi və şücaətini nümayiş etdirdiyinə görə Azərbaycan prezidenti İlham Əliyevin 29.12.2020-ci il tarixli sərəncamına əsasən Ramid Tağiyev ölümündən sonra Kəlbəcərin azad olunmasına görə medalı ilə təltif verilmişdir. Allahdan davamlı dədə Ramidin kimsalında bütün şəhidlərimizə rəhmət qilsin